Hacıqabu Suvarma Sistemləri İdarəsi yaz-yay suvarma mövsümü üçün hazırlıqlarını yekunlaşdırmaq üzrədir. İdarə mülkiyyətdə olan meliorasiya və irrigasiya sistemlərinin istismarını təşkil edir. Bu sahənin inkişafı ilə bağlı digər işləri yerinə yetirir. Rayon ərazisində əkilən kənd təsərrüfatı bitkilərinin vaxtında suvarılması isə öndə duran əsas vəzifələrdən biridir. Suvarılmanın mütəşəkkil aparılması üçün hər il rayon ərazisində olan torpaq kanallar betonla əvəzlənir ki, bu da su itkisinin qarşısını alır. Bu məqsədlə minimal suvarma sahəsi üzrə torpaq məcralı ələtli kanalının bir hissəsi üzərindəki 7 ədəd hidrotexniki qurğularla birlikdə əsaslı təmir olunaraq betonla üzlənərək istismara verilib. Bu ələtli nasos xanasından çıxan kanalın uzunluğu 6 kilometrdən çoxdur. Əvvəllər bu torpaq məcraları kanal olub, suyun da itkisinə itki bu da daha çox olub. Bunları nəzərə alaraq ilbəil biz bu kanaldan beton kanalları, torpaq məzarlı kanaldan torpaq beton kanalları keçirdirik. 2022-ci ilin sonunda da 1,5 kilometrə yaxın torpaq məzarlı kanal beton kanalları keçirildi. Bu da suyun itkisini alır, qənaətinə istifadə edilir. Əkinlərin su təminatının yaxşılaşması üçün cari ildə idarənin texnikaları vasitəsilə 332 kilometr magistral və təsərrüfat daxili kanallarda lildən təmizləmə işləri yerinə yetirilib. İdarə üzrə cari ildə 78 ədəd hidrotexniki qurğu, 2 kilometr növ kanallar, 3 kilometr beton kanallarda, 2 kilometr boru xətlərində cari təmir işləri görülüb. Bununla bərabər quraq keçən vaxtlarda əkinlərin su təminatında yaranmış çətinliklərin aradan qaldırılması üçün daxili imkanlar da səfərbər edilib. Ümumiyyətlə, Navahi bölgəsində su Pirsad gölündən verilməlidir. Quraqlıqla əlaqədar olaraq neçə ildir Pirsad gölünə su gəlmədiyinə görə biz Navahi nasos stansiyasından növbəli qrafik təşkil edərək Atbulaq, Qızılburun, Navahi qəsəbəsi, Navahi kəndinə növbəli əsasında su veririk. Biz mütəmadi olaraq kəndlərdə su istehlakçılarla görüşürük, marifləndirici söhbətlər aparırıq ki, bu qrafik əsasında, istehlakçılar əsasında su hamıya çata bilsin. 2023-cü təsərrüfat ili üçün əkilən bitkilərin suvarılması hazırda davam edir. Taxıl suvaran fermerlər bu il sahələrdən bol məhsul gözləyirlər. Çünki vaxtında aparılan suvarma bunu deməyə əsas verir. Yetdik də sahədir. Yəni, birini suyunu sulamışam, yəni çıxışımı almışam da. İkinci suyunu sulayıram, Allah şükür su boldur, sulayırıq. Üçüncü suvarı hazırlaşırıq da. Qeyd edək ki, Hacıqabu Suvarma Sistemləri İdarəsi 19 min hektara yaxın suvarılan torpaqlarda kənd təsərrüfatı əkinlərini, meşə zolağını və rayonun 34 min hektar qış otlaqlarında su təminatını həyata keçirir.